əsl millət əslində protest eləməyə bacarmalıdır. Protest eləməyə bacarırsa, o millət udur. Protest eləməyə bacarmırsa, o millət uzuzur. Məsələn, belə bir faktlar var. Adi orta məktəbi oxuyan tələbə, hər bir valideyn çalışır ki, valideynini qoysun, evladını qoysun, orta məktəbə oxusun. Düzdür. Bir 6-7 il 10.000, 15.000 xərc çəkir. Sonda nə olur? Evladı gedir, ofisant işləyir. Ofisant işləyir, gedir. Şadlıq saraylarında, orada, burada, döner satır, mən nə bilim neyini. Bunun əhəmiyyəti var oxumağın. Bunu çox utdurma evladı, protest elə. Qoy universitetlər boş qalsın. Hə, onda dövlət ayılar ki, aha, mənim millətim. İş yeri deyir. İş yeri var. Taksilara bax. Bax, oranı çək. Gör nə qədər taksi var. Taksavatlıq edir. İş yeridir bu. Şəxsi əmlakı ilə mal alıb, özünə pul qazanır. Əlavə də dövlətə pul verir. Burs salır bu işçi. Hə, dövlət buna iş verib. Nə iş verib? Bazarda satırlar. Polkanın biri 500 manat dayda. 1 metrə polka, 500 manat, bu dövlətə xeyir verir, yoxsa dövlətdən xeyir götürür? Sual verirəm. Belə protestləri eləsə xalq, gedib maşın alır, Gürcistandan alır, kimilə gətirir burada, 4000 rastamoşka verir. Eləmə bunu, eləmə, alma maşın, vacib deyil, atamız, babamız maşın sürür, millət gələ ayıq olsun, ya, və yaxud da ki, millət dərdini götürsün, məktub yazsın. Hər gün, məsələn, hər bir nazirə bir 10.000 məktub getsə, 20.000 məktub getsə vətəndaş tərəfindən. Nazir də görə ki, xalq oyanıb, xalq dərdini deyə bilir, sözünü deyə bilir. Qorxur mitingə çıxmağa, sözünü məktubla deyir. 10.000 məktub gəlir nazirə. Nəyin deyə bilər? Oxuyur gündə 10.000 məktubu, 20.000 məktubu, 50.000 məktubu, 1 milyon məktubu, hamısına gedir. Xalq bu şeyləri bacarmır. Xalq susmağı bacarır.